Divarımızın, Bakımızın simvolu olan Qız Qalası Azərbaycan tarixinin gözəl və ən qədim abidələrindən sayılır. UNESCO-nun Ümumdünya İrs siyahısına daxil edilən Qız Qalası bu yaxınlarda skan olunub. Bu haqda daha ətraflı studiyamızın qonağı İçəri Şəhər Dövlət Qoruq İdarəsinin baş məsləhətçisi Səfayə Əhmədovadır. Məlumat verəcək bizə ətraflı. Salam, sabahınız xeyirli Salam, olsun. Sabahınız. Xoş gəlmisiniz Səfayə Hanım. Xoş gəlmisiniz. Elə elçinin də dediyi kimi Qız Qalasının skan olunması barədə sizlə danışaq. Necə baş verdi bu hadisə, bu planlaşdırılmışdı prosesdə. Qeyd edeyim ki, ötən gün 18 may bilirsiniz ki, Beynəlxalq Muzeylər Günü kimi qeyd olunur bütün dünyada, eləcə də Azərbaycanda və bugün 1977-ci ildə İKON Beynəlxalq Muzeylər Şurası tərəfindən təsis edilmişdi və artıq 43 ildir ki, bütün dünyada, eləcə də Azərbaycanda təntənəli surətdə qeyd olunur və hər il bu tədbirlər müəyyən bir deviz altında, həmən o ikonu təsdiq etdiyi müəyyən deviz altında keçirilir. Bu ilki devizimiz isə bu idi ki, muzeylər, bərabərlik, inklüzivlik belə bir deviz altında keçirilirdi tədbirlərimiz və çox böyük onlayn, niyə onlayn, təbii ki, siz bilirsiniz müəyyən səbəbləri və bütün dünyada olduğu kimi bizə də buna məcbur idik buna və onlayn böyük bir tədbir keçirildi. İçər Şəhər Dövlət Tarix Memarlıq Qoruğu İdarəsi Muzey Mərkəzi həmin tədbirdə iştirak etdi, onlayn konferansda iştirak etdi, bir çox geniş məlumatlar verdi əhaliyə, elə də bütün dünya muzeyləri iştirak edirdi həmin konferansda. O ki, qaldı skan dediyinizə, bu il Azərbaycan İçəri Şəhərin Qız Qalası və Şirvanşahlar Sarayının UNESCO-nun irs siyahısına daxil olunmasının 20-ci il dönümüdür və həmin gün münasibəti ilə, il münasibəti ilə bir çox tədbirlə həyata keçirilir. O tədbirlərdən biri də məhz Qız Qalasının skan olunmasıdır ki, bu günlərdə tətbiq olunubdur. Bu həyata keçirilir, bu skan həyata keçirildi Almaniyanın Global Consulting şirkəti tərəfindən və yerli mütəxəssislərimiz keçirdi. Bunun Səbinə Zülalovanın təşkilatçılığı ilə keçirildi, həyata keçirildi. Nədir bu? Bu bütün abidəni vizual olaraq adi biz skan elədiyimiz kağızı elədiyimiz, yəni sizə belə tanış köçürmə kimi, yəni bütün abidəni tamamən köçürür, arxivləşdirilir, sənədləşdirilir. Bundan başqa həmin gün münasibəti ilə eyni zamanda bütün Qız Qalasının mərtəbələrinin 360 dərəcə virtual turunu təşkil edir. Və bu da nə üçün olur əgər sual versin? Çox maraqlı. Yəni, səbəb nədir bu skan olmağın? Bunun səbəbi bilirsiniz, tarixi abidələr artıq bu adından da görünür. Tarix əsrdən əsrə, nəsildən nəsilə gəlir. Yəni, bunun istənilən vaxtı uzaq olsun, kataklizmalara uğraya bilər, təbii fəlakət ola bilər, dağıntıya uğraya bilər və belə olan halda abidəni həmin o skanın vasitəsilə olduğu kimi eyni ilə bərpa etmək mümkün olacaq, restorasiya etmək mümkün olacaq. Bu skan olunma yalnız Qız Qalası üçün nəzərdə tutulub, yoxsa başqa abidələr də oluna bilər? Hələ ki, ilkin mərhələdə Qız Qalası olunubdur və bu bir abidələrimizin skan olunması üçün bir başlanğıcdır. Yəni, təbii ki, bu çox möhtəşəm bir proyektdir. Onu da deyim ki, bu çox bahalı bir layihədir. Yəni, böyük bir abidəni olduğu kimi nöqtəsinə qədər bütün istiqamətdən vizual görüntüsünü çəkmək, onu yaddaşda saxlamaq çox bahalı bir layihədir. Bahalı avadanlıqlar istifadə olunur. Təbii ki, bütün abidələrimiz, muzeylərimiz olmayanlar da olması həm məsləhətdir, həm olunması mütləqdir. Aha, çox gözəl. Elə bayaq da qeyd etdiyiniz kimi, bildiyimiz kimi dünən Beynəlxalq Muzeylər Günü idi. Ümumi olaraq İçəri Şəhər Dövlət Qoruğunun muzeylərin fəaliyyəti haqqında bizə məlumat verəndiniz. Bilirsiniz ki, artıq məlum koronavirusla bağlı bizim də muzeylərimiz fəaliyyətini dayandırmışdı və o 20 illiklə bağlı bir çox tədbirlərimiz təbii, məhdud
formada keçirmeye məcbur oldu ve biz online başladık faaliyet göstermeye. Muzeylerimiz online faaliyet gösterdi. Ondan sonra biz online tamaşa hazırladık, hatta online təqdim etdi. Bəli, tamaşaçıların çok büyük marağına səbəb olmuşdu bu. Muzeylerimiz artık ötən gündən başlayarak, 18 may tarixindən başlayarak fəaliyyətə başlayıbdı və biz tam gücümüzlə başlayacaq yenidə fəaliyyətimizi davam elətdirməyə. Bundan başqa bir çox layihələrimiz var ki, biz bunu tətbiq edəcəyik. Çünki bilirsiniz, İçəri Şəhər Dövlət Tarix Memarlıq Qoruğu İdarəsi daim yeni layihələrə imza atır və bu da bütünlükdə mədəni irsin qorunub saxlanmasına istiqamətinə yönəlibdi. Və əgər yeni layihələr sizi maraqlandırsa deyə bilərəm ki, bugünlərdə tez bir zamanda çox böyük bir muzeyin açılışı nəzərdə tutulubdur. Xanlar evi muzeyi, bu 17-18-ci əsrə aid olan qədim bir tarixi abidəmiz, uzun illər çox baxımsız qalmışdı həmin abidə, amma indi çox gözəl bir muzey tamaşaçılara, ziyarətçilərə təqdim olunacaq. Orada virtual tur. Yəni, bu muzey harada yerləşir? Bu muzey içəri şəhərdə yerləşir və onun yan ətrafında büyük park da salınacaq. Yəni ziyarətçilərin, turistlərin məhz otur... Burada olan eksponatlar... Orada olan eksponatlar belə deyək. Bu 17-ci, 18-ci əsrə aid olan... Bu, istəmirəm qabaqçadan məlumat verim. Doğrudan çox maraqlı bir yer olacaq. Niyə görə orada bir balaca nüansı deyə bilərəm ki, hətta 3D vasitəsilə yeməklərin o dövrdə qidaların qoxusu belə... Yəni, hətta nəzərdə tutulur. Bəli. Ondan başqa, ərazidə yeraltı hamamın da bərpası, restorasiya, konservasiyası işi bitmək üzrədir və hər ikisi bu yay aylarında təqdim olması nəzərdə tutulub. Çox gözəl, həqiqətən çox maraqlıdır. Elə biz ard-arda dünən də biz muzeylər haqqında danışmışıq. Mənim hara gedək üçün daha bir planım oldu. Yəqin ki, mütləq o muzeyə gəlib baş çəkəcəyik. Bəli, inşallah. Məncə, elə düşünürəm, ən gözəl istirahət, elə sənin də verdiyin o sual var ki, hara gedək. Ən gözəl istirahət məncə elə muzeylərdir ki... İçəri şəhər daim, üzr istəyirəm. Təbii. Ümumiyyətlə, İçəri şəhər daim ziyarətçilərin üzünə açıqdır. Bilirsiniz, Azərbaycanın incisi olan Qız Qalası elə bəsdir ki, oranı gedib istənilən vaxtı ziyarət edilsin. Biz sizi dəvət edirik, gəlin ziyarət edin. Təbii ki, İçəri Şəhər Dövlət Qoruğunda hal-hazırda olan, yəni muzeylərin fəaliyyəti, yəni gigiyenik qaydalara riayət olunur, amma bu haqda məlumat verərsiniz. Bilirsiniz, İçəri Şəhər Azərbaycanın bir şəhəridir. Sadəcə tarixi şəhəridir, canlı şəhəridir. Orada 3000-dən çox sakin yaşayır. Və bu sakinlərin qorunması da bir növ İçəri Şəhər Dövlət Tarix Memarlıq Qoruğu İdarəsinin üzərindədir. Bu karantin dövründə bir neçə dəfə ora çox böyük dezinfeksiya olundu. İstər ərazinin özü, istər muzeylərimiz hamısı dezinfeksiya olundu. İndi də yəni qaydalara uyğun olaraq məsafənin saxlanması orada yəni öz əksini tapır ziyarətçilər üçün qoruyucu maskalardan istifadə olunmaqdır. Girən kimi əllərin təmizlənməsi, məhlulları. Yəni, bütün ölkədə tətbiq olunan qaydalar İçəri Şəhər ərazisində də tətbiq olunub və daha da güclü. Çünki ora ziyarətçilər daha çox gəlir, daha sıx gəlir. İndi də karantindən sonra yəqin ki, daha çox biz çox gözləyirik ziyarətçiləri. Biraz evdə oturub yəqin ki, hər kəs daha çox gəzmək istəyəcək, ziyarət etmək istəyəcək. Qeyd etdiniz ki, yaxın bir müddət ərzində muzeyin açılışı olacaq. Ümumiyyətlə, İçəri Şəhərin UNESCO-nun Ümumdünya Mədəni İrs Siyahısının daxil olmasının 20 illiyin ərəfəsində başqa hansı yeni layihələr olur, tədbirlər həyata keçirilməsi gözlənir? Əslində, bu ki, sərhədlər bağlandığına görə bir çox tədbirlə, beynəlxalq tədbirlərimiz var idi. Onlar indi, təxirə salındı. Düzü buna heyfsiləmirik, yenə deyirəm, yəni yetər ki, heç bir problem yaşanmasın, xəstəlik uzaq olsun bizdən. O layihələrimiz təxirə salındı. Hazırda gözlədiyimiz bizim o açılışlardır. Onun doğrudan təntənəli keçirilməsi planlaşdırılır. Böyük konsert proqramı nəzərdə tutulmuşdu. İndi yenə də o duruma bağlıdır. Yəni, qabaqçadan deyib hər hansı yəni, bir qərar verilərsə... Yəni, konkret olaraq bir vaxt müəyyən olunmayıb hələ ki? Əslində olunub. Amma yəni duruma görə. Yəni, əgər qərar...
Biz bugün desə hesabalarım onu təxirə salınarsa da ona görə biraz görək dövlətimizin qərarını, yəni nə vaxtı belə kütləvi tədbirlərin keçirilməsinə icazə veriləndən sonra təbii ki, biz də keçirəcəyik həmin tədbirləri. Təbii ki, nəzərə alsaq ki, pandemiya ilə əlaqədar olaraq ümumiyyətlə dövlətdə və bir çox idman təşkilatları belə idman yarışlarını təxirə salmışdı. İni ilə ümid edirəm ki, bax elə pandemiya bir dəfəmlik bitər və sizin o həyata keçirmək istədiyiniz layihələr bəli, bəli. İçəri şəhərə gözəllik verən onun canlı olmasıdır. Onun insanlardır, ora gələn ziyarətçilərdir. Təsəvvür edirəm, bu karantin dövründə insanların olmaması o qədər sönük göstərirdi, o qədər belə abidələr yerindədir, qız qalası yerindədir. Amma insan hər şey yerindədir, sadəcə hər bir şeyə gözəllik verən təbii ki, insan faktorudur və onların olmaması biraz istər-istəmə hamını məyus edirdi. Şükürlər olsun ki, artıq dünəndən bərpa oldu. Yumşalıb. Əsas can sağlığı da qeyd etdiyiniz kimi. Bəli, təbii ki. Canınız sağ olsun. Mütləq gəlib gəzəcək içəri şəhərdə. Çox sağ olun sizə. Təşəkkürümüzü bildiririk. Minnətdarıq ki, gəldiniz və ətraflı bizə məlumat verdiniz. Tamaşaçılar, qeyd edim ki, qonağımız İçəri Şəhər Dövlət Qorxu İdarəsinin baş məsləhətçisi Səfayə Əhmədova idi. Bir daha dəyərli təşəkkürümüzü bildiririk sizə.